Əməkdaşımız Hürü Əliyeva hazırda Respublika Yanıq Mərkəzindədir. Salam Hürü, yaralıların vəziyyəti ilə bağlı son məlumatları sizdən alaq. Buyurun, söz sizdədir. Salam Aydan, bəli, sujetdən də qeyd olunduğu kimi hadisə gecə saatlarında təxminən 3 radələrində Səbail rayonu Tərlan Əliyarbəyov küçəsində yerləşən gecə klublarının birində baş verib. Qaz sızması nəticəsində yaranan partlayış nəticəsində 37 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb, bir nəfər isə 43 yaşlı Maya Axundova hadisə yerində dünyasını dəyişib. Xəsarət alanlar isə Mərkəzi Klinik Xəstəxanasına və eləcə də Nərmanov Tibb Mərkəzinə yerləşdirilib. Mən hazırda Nərmanov rayon Tibb Mərkəzindəyəm və bu xəstəxanada 16 nəfər müalicə alır və 16 nəfərdən 6-sının vəziyyətinin ağır olduğu bildirilir. Həmçinin 2 nəfər isə həkim müalicələrindən sonra evə buraxılıb. Həmçinin hadisə nəticəsində 2 nəfər xarici ölkə vətəndaşı da var. Onlardan biri İtaliya vətəndaşıdır ki, o kliniki tibbi mərkəzə yerləşdirilib. Digər isə xarici ölkə vətəndaşı Senegal ölkə vətəndaşıdır. O isə hazırda Nərmanov rayon tibb mərkəzindədir. Aldığımız məlumata görə isə xəstənin vəziyyəti ağır olaraq qiymətləndirilir. Siz burada kadrlardan da görürsünüz, məndən arxada xəstənin yaxınları var, yəni bura gəliblər. Biz onlarla həm söhbət olduq və xəstələrdən birinin valideyni ilə danışdıq və o bildirdi ki, onun övladı 21 yaşlı Ayxan Fətullayevdir və o da yanıq xəsarətləri ilə hazırda Nərmanov rayon tibb mərkəzindədir. Vəziyyətinin ağır olduğu bildirilir və o digər məlumata görə isə aldığımız digər məlumata görə isə o birinci kurs tələbəsidir və o Memarlıq və İnşaat Universitetində təhsil alır və elə işə də təzə olar ki, başlayıb. Və hazırda isə araşdırma davam etdirilir və burada polis və prokurorluq orqanlarının da əməkdaşları var. Araşdırmalar davam etdirilir. Daha ətraflı məlumat isə xəbərlərin digər buraxılışlarında da sizə çatdıracağam. Çox sağ olun. Çox sağ olun Hürü. Ətraflı məlumata görə təşəkkür edirəm.